Rusiyanın xalq artisti Alla Pugaçova təxminən 20 milyon dollar dəyərində olan antik əşyaları, o cümlədən 16-19-cu əsrlərə aid sənət əsərlərini ölkəsindən çıxarmağa cəhd edib. Məlumata görə, qiymətli əsərlər arasında Leonardo da Vinci və Rembrandt'ın rəsimləri də yer alıb. Əşyaların və əsərlərin sənədlər paketi natamam olduğu üçün gömrük rəsmləri onların ölkədən çıxarılmasına icazə verməyib. Bildirilib ki, ötən il 75 yaşlı müğənninin nümayəndələri antik əşyaların inventarını tərtib ediblər. Kolleksiyaçılar Pugaçovanın kolleksiyasını 20 milyon dollar dəyərində qiymətləndiriblər. Mütəxəssislərin fikrincə, qədim sənət əsərləri arasında 16-17-ci əsrlərə aid muzey eksponatları da var ki, onları hərraclarda küllü miqdarda pula satmaq olar. Məsələn, Leonardo da Vinci'nin müasiri Domenico Poligo'nun əsərinin hərracda qiyməti 1 milyon dollar başlayır.